Abituriyent jurnalının ise 12-ci sayı təqdim olunub. Jurnalda tələbə qəbul üzrə Dövlət Komissiyasının 2013-2014-cü tədris ili üçün tələbə qəbulunun nəticələrinin elmi statistik təhlili yer alıb. 2013-2014-cü tədris ili üçün tələbə qəbulunun nəticələrinin elmi statistik təhlilinə həsr olunan konfransda tələbə qəbul üzrə Dövlət Komissiyasının sədri Məlikə Abbaszadə ali təhsil müəssisələrinə, magistratura və rezidentura səviyyəsinə qəbulla bağlı hesabatı diqqətə çatdırdı. Bildirdi ki, bu il Respublikanın ali təhsil müəssisələrinə keçirilən qəbul imtahanlarında 96720 abituriyent iştirak edib. Abituriyentlərdən 1617 nəfəri 600 baldan 5364-ü 500 baldan yuxarı nəticə göstərib. Yüksək ballar Respublikanın demək olar bütün şəhər və rayonlarını, o cümlədən bəzi kənd məktəblərini təmsil ediblər. Ötən il ən yüksək nəticəni Azərbaycan bölməsində Salyan rayonu Rus bölməsində isə Mingəçevir şəhərinin abituriyentləri əldə edib. 5700 arasında abituriyentlərin əksəriyyəti ən nüfuzlu ixtisaslara qəbul olunub və ən yüksək nəticə göstərən 102 nəfər prezident təqaüdünə layiq görülüb. Abituriyent jurnalının 12-ci sayında Respublikanın ayrı-ayrı bölgələrini təmsil edən abituriyentlərin ixtisas qrupları üzrə seçimləri də təhlil olunub. Ənənəvi olaraq Bakı şəhərinin Qaradağ rayonu, Siyəzən, Salyan və Neftçala rayonlarının abituriyentləri yüksək faizlə birinci qrupun ixtisaslarını seçiblər. Müsahilə Seyidova, Bəxtiyar Babayev, Zərifə Qurban, xəbərlər.